Xəbər verdiyimiz kimi, operativ qərargahın keçirdiyi brifinqdə sərt karantin rejiminin daha 2 həftə uzadılacağı bildirilib. Sərt karantin rejimi tətbiq edilsə də, gündəlik yoluxmaların sayı 500-dən çox olur. İyunun 5-indən 19-una kimi karantin rejimi yenidən sərtləşdirilərək insanların çölə çıxmasına qadağa qoyula bilərmi? Bununla bağlı son xəbər azad danışan deputat Cavid Osmanov bildirib ki, Azərbaycan dövləti pandemiyə dövründə başqa ölkələrdən fərqli olaraq vətəndaşlarına fərqli yanaşdı. Dövlətimiz tərəfindən vətəndaşların sağlamlığının qorunması istiqamətində bütün addımlar operativ şəkildə atıldı. Ondan sonra iqtisadiyyatın davamlılığı və digər məsələlərin həlli ilə bağlı Azərbaycan dövləti öz gücünü istiqamətləndirdi. Digər dövlətlərdə də ikinci dəfə sərt karantin rejimi tətbiq edildi. Sərt karantin rejimi tətbiq ediləndən dərhal sonra virus ayolxanlarının sayında azalma görmedik.